Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin tapşırığına əsasən, Azərbaycan ordusunun şəxsi heyətinin sağlamlığının qorunması istiqamətində məqsədyönlü tədbirlər davam etdirilir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, hərbi hissələrdə müasir standartlara cavab verən tipi infrastrukturun yaradılması istiqamətində müvafiq fəaliyyətlər həyata keçirilir. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Kəlbəcər rayonu ərazisində əsaslı təmir edilmiş hərbi hospitala baxış keçirib. Əraziyə baxış zamanı Müdafiə Nazirinə məruzə edilib ki, müasir tibbi avadanlıqlarla təhciz olunan hospitalda hərbi qulluqçuların müalicəsi üçün hər cür şərait yaradılıb. Qeyd olunub ki, hərbi hospitalda cərrahi əməliyyat bloku, qəbul diaqnostika, terapiya, cərrahiyyə, infeksiyon xəstəliklər, tibbi təhcizat, laboratoriya, anesteziologiya və intensiv terapiya bölmələri, həmçinin yeməkxana zalı, rentgen və stomatoloji kabinetlər mövcuddur. Sonra nazir, Laçın rayonu ərazisində yerləşən müasir avadanlıqlarla təhciz edilmiş hərbi tibb məntəqəsinə gələrək burada yaradılan şəraitlə tanış olub. Sonda Müdafiə Naziri tibb xidmətinin daha da təkmilləşdirilməsi ilə bağlı müvafiq tapşırıqlar verib.